Supolosu üzrə Ukrayna çempionu Yevgeni Abidinskinin kiçik qızı oğurlanıb. Bu barədə Ukrayna Baş Prokurorluğu məlumat yayıb. Hüquq mühafizə orqanları Mariyopolda 12 yaşlı qızın qaçırılması ilə bağlı araşdırmalara başlayıb. İstintaqın məlumatına görə, uşaq müharibə başlayanda atası ilə birgə olub. O evlərinə mermi düşməsi nəticəsində atasını itirib. Az yaşlı Mariyopolu tərk etmək istəyərkən xəsarət alıb. Daha sonra Rusiya silahlı qüvvələrinin nümayəndələri onu Donbasa aparıblar. Uşağın babası Donetskdə Kalinin adına stexanada olan növbəsi ilə Skype vasitəsi ilə əlaqə saxladığını bildirib. O, növbəsinin başqa yerə köçürülməsindən və uşaq evinə verilməsindən narahatdır. Qeyd edək ki, Azyaşlı erkən yaşlarından anasını itirib. Xatırladaq ki, Yevgey Nabedinski martın 17-sində Mariyopolda evlərinə mermi düşməsi nəticəsində ölüb. Onun 3 övladı qalıb.